Bir neçə gün öncə Qubanın Cimi kəndində yaşanan 12 yaşlı dəyanətin hünəri indi dillər əzbəridir. Ölkəmizin əksər media qurumlarının, kütləvi informasiya vasitələrinin ana mövzularından oldu dəyanətin 3 yaşlı qız biçəni sel sularda boğulmaqdan xilas edib nənəsinə qovuşdurması, 2 yaş yarımlıq Yusifin isə cansız bədənini tapması xəbəri. İndi Cimidə Abdullayevlər ailəsində sevinç kədərə qarışıb. Qız biçənin xilasına mı sevinilsin, yoxsa Yusifin itkisinə mi kədərlənilsin? Bir üzü sevinçli, bir üzü kədərli olan babayla görüşmək üçün Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Cimi kəndinə gedib. Aqsaqqala balaca Yusifin itkisi ilə bağlı başsağlığı verib, sonra dəyanətin sel suların cəngindən xilas etdiyi qız Bikə gilə gəlib və balaca Fidanla görüşüb. Ay, adı nədirsə? Qız Bikə. Allah kəbəsə. Alın bilmirsə, hə? Qız Bikə? Tanır. Suya girmişdi. Maşallah. Allah saxlayalım. Allah saxlayalım. Gözəl balası. Bu Azərbaycanın gözəl balası. Allah sizə kömək olsun. Ər şanslı. Dəyanət tanıyırsan mı? Dəyanət səni sudan çıxıb. Parmağı çıxar ağzından. Tanır. Sağ ol. Çox sağ ol. Allah sağlasın. Allah sağlasın. Neçə uşaq var? İki. Bir balaca da, bir burada. Allah sağlasın. Allahın istəyini bəndəsək ki, bu gələcəyin ən gözəl, xoşbəxt anası olar. Allah kələniz olsun. İnşallah. Qız Biçəgildən dəyanət gilə gələn Ziyəddin Əliyev 6-cı sinif şagirdi olan məktəbli qəhrəman və ailə üzvləri ilə bir daha görüşüb. Dəyanətin dəyanətliliyini bir daha xüsusi təqdir edib və hadisəni eşidən kimi rayon icra hakimiyyətində məktəbli qəhrəmanla görüşdüyünün, səhərisi isə mükafatlandırılma keçirilməsinin xoş təəssüratlarını bölüşüb. Eləyir ki, dəyanət öz yaşına uyğun heç kim o hərəkət eləməzdi. Ona görə bütün rayon məktəblərinə, Respublika məktəblərinə nümunə olacaq bir hərəkət edir. Yəni o yaşında bu nümunə göstərir. Allah sağlasın dəyanət sənə. Həmişə yaxşı oxu ki, gələcəkdə də belə Azərbaycan ordusunun savadlı zabitlərindən biri olasın. Allah qoysa. Allah İnşallah. Xidmət eləmək istəyirsə amma? Bəli. Ay, sağ ol. Allah. Allah. Görüşdə dəyanətin atası oğlunun əməlinə verilən qiymətə, onun hünərinin ictimailəşdirilməsinə görə təşəkkür edib.